Annem. Kto to ma? To jest tyska. Deś. Faj. Fasztyska. Libela. Opo, opo, opo. Opo, opo, opo. Aferin yakışı değil şu an. Ya üstte yetti bir daha Üşka. Ali kaldı yukarıya hoppa. Kalktı Üşka. Hoppa. Hoppa, tırakta var, tırak var. Ayakta vur yumruğu, yüzde vur. Yüzde vur yumruğu. Yüzde yüzde vur, hoppa vur. Vur, köyde ayakta, yüzde vur, yüzde vur. Hoppa, yüzde vur. Yüzde yüzde vur, yüzde vur. Stop, stop. Alkışlayan Zeynep Nobasa, günün iş görüşüdü. Sifat olma. Ay, üzerime kalıp ya. Devamlı sifatı vur. Bedene, bedene, ancak bedene. Bedene vur, bedene. Bedene vur, bedene.
Əsəqa, 30 sən üstə tələsmə, sənindir. 30 sən üstə. 30 sənə qolay. Vur, vur, sən vur, vur, vur. Yaxşıdır, vur. Ay, sağaşım qaldırmır. Bura böyrünə, böyrünə. Böyrünə, vur, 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 vur. Bura böyrünə. Vur, vur. Biz belimi qaldı sol əlində vur. Belimi qaldı sol əlində işi. Sol əlin hansıdır? Başa oldu. Ayşə, vur, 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 afərin, afərin. Sol əlində işlə, sol əlində işlə. Sol əlində, sən ağa, sol əlində çıxar. Deyirsən, bax, çıxar sol əlində. Çıx boynu. Həsən ağa, deyirsən, çıxar sol əlində. Çıx boynu. Qol məni boy. Başa oldu, baxdı, baxdı, stop. Sən bəyid, mən təhərət elə. Yox, yox, qalsın, qalsın. Bu görüşün qalibi qırmızı cilbansı. Bir dəqiqə qaldıraq, bir dəqiqə qaldıraq. Hakim məlimlə görüş, məlimlə görüş Vur! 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 Vur
Bağla, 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 otu, otu. Bu görüşün galibi göç izmansı. Çay, çay, çay. Yeah.
Dön bel olandan ayaz işliyim ha. Kalma Kalma. Evet, hele bu görüşün galibi kırmızı cüt mantısı. Başını yukarı kaldır. Ayağını da koyma, ayağını içeri salsın. Hopa. Başı kaldı baya, başı yukarı. Başını yukarı kaldır. Başını aşağı salma, başını yukarı kaldır. Başını diş sakla. Başını diş sakla, başını yukarı. Başını diş sakla, baba başını diş sakla. Başını diş sakla, başını diş sakla. Koyma. Başını diş sakla. Bir tane başını aşağı salma bakmasın. Arada böğrüne vur ha, vur böğrüne. Başını diş sakla, aşağı salma başını. Başını diş sakla, başını yukarıda. Başını ayın aşağı, ha. Stop. Stoyka. Girme özü Bu görüşün galibi görüşün.
Buraya Erzeyin Zani Kemal. Kambat da. Erdem. Kambat versiyonu. Başında sattı. Tabii ki.
qəlbi burax. Dadı bax, sənə. Get üstünə, get qabağa, get qabağa, elə də saxla məsafədə. Qabağa elə saxla. Gir, gir, qabaqla işdə, işdə üstünə. İşdə gir, qorxu, işdə gir, qorxu. Qabaqla işdə gir. Stop, stop. Время. Şişdə. Başla! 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 Baş
etti, devam! Biz içerelim o, devam! Hayır abi, işte! Hayır, aldın yukarı! Hayır, hayır, hayır! Oğuz başlı bir yerde! Gel, gel, gel! Yeri değiş, yeri değiş, vur ha! Eşit vuruyorum! Davet edin. Bu görüşün galibi Kırmızı Cidmansı. Cidmansı'na yakınlaştığı diplom medalını alsın. 3
Dəvət elə, yol başlaşım, dəvət elə. Bura baxın, şey, qalib olun, qalibiyyət elə, ona şaxlar. Yaxınlaş, yaxınlaş. Bu görüşün qalibi qırmızı cümbansı. Stoyka. Stoyka, stoyka. Amor, era!
Ölmüşəm mən. Axırıncı xəbərdarlıqdır. Biz də başa düşürük.
Üstüne kırmızı idman.